binaya daxil olmasına problem yaradır. Baxın, görürsünüz. Çox bir böyük bir fəlakətdir. Allah köməkləri olsun kimsə evi yanırsa. Üst mərtəbələri də çox güman keçəcək. Bu pis qoxu insanlara problem yaradır. Allah kömək olsun. Həqiqətən də çox bir bərbat bir vəziyyətdir. Baxın, burada maşınların gedişatına baxın. Görürsünüz. Bu durumda, bu vəziyyətdə hansı xilas etmə əməliyyatı aparmaq olar? Bu vəziyyətdə necə aparmaq olar? Maşınların saxlama parkinqinə baxın. Fikir verin. Fikir verin. Jurnalist dostlar, həmkarlar, hal-hazırda Əsəd Əhmədov 41 ünvanında binada yanğın baş verir. Əgər kimsə nəsə xəbər hazırlayacaqsa, hal-hazırda söndürmə işləri davam edir.